Salam hörmətli və dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir olsun, yeni bir həyət evi çəkilişlərə təqdim edəcəm. Həyət evimiz yerləşir Abşeron rayonunun Masazır qəsəbəsində 569 marşrut xəttinə 100-150 metr məsafədə yerləşir. 6 saylı məktəbədə o qədər. Və daxil olan həyət evimizin həyətyanı sahəsinə, gördüyünüz kimi belə bir həyətyanı sahəsi var. Sizlərə göstərim, belə bir həyətyanı sahəsi var. Oturub durmaq üçün kifayət qədər yer var. Evimizin belə bir pasat görsəmi var. Fundament, qoşadaş və kəmərə kimi mövcuddur. Və burada yerləşir evimizin zirzəmir hissəsi. Gördüyünüz kimi bir hündür ərazidə inşa olunub. Mütləbət nəymişdi, olmayan bir yerdir. Bütün kanallar mövcuddur. Mərkəzi kanalizasiya sistemi də var. Minimum 4 daş üzərində sürsüdədir. Daxil olaq evimizin iş təqdimatına. Buradan bir dəfə də çəkim sizlərə hər yan sahəsin. Sağ tərəfdə yerləşir belə bir mətbəx hissəsi. Gördüyünüz kimi belə bir mətbəx hissəsi. Dəyərli kanal izləyicilərimiz, evimizin qiyməti çox münasib qiymətdir. Sənəd kupsa birbaşa notarial qaydada alqı-sat eləmək mümkündür. Və burada yerləşir evimizin sanitar qoşağı, belə bir sanitar qoşaq. Sol tərəfdə yerləşir belə bir qonaq otağı. Evimiz 2 otaqdan ibarətdir, döşəməsi laminatdır və burada yerləşir yataq otağı, belə bir yataq otağı. Evimizin qiyməti 41 min manatdır, riyalarınız olsa endirim olunacaq. Gördüyünüz kimi belə bir yataq otağı. Hörmətli izləyicilər, YouTube və TikTok kanalımıza abunə olmağı unutmayın ki, belə həyət evlərimi sosial çıxsan izləyə bilərsiniz. Sağ olun, salamat qalın.